Çekeyim. Kamerayı çekeceğim. Kamerayı. Onu da bir daha salam, sağ ol diye. Salam, sağ ol. Biz getirmiştik inşallah. Yolda kayıt ediyoruz defterlere. Tanıştırılarınızı. Şimdi inşallah hemen tanıştırılarınızda tahminen 5-6 tane sual bulunuyoruz size. Kim kaparsa inşallah en mübarek olsa tepezlikleri tepezlerdir. İnşallah seyircimize olalım tepezlerdir. Bu sözümüzü vereyim kardeşimize, ağabeyim kardeşimize. Allah onlara razı olsun. Allah onun kırmayı olsun. Sağ olsun tutup gelmendi. Elinden gelen ediyor Allah'a kardeşim. Allah sizden de razı olsun. İnşallah dikkatiniz burada olsun. Her hansı bir suala cevap verebilirsiniz. Hikmetimizdeyiz. Elhamdülillahi Rabbil Alemin. Ve sallallahu ala seyyidil mursalin. La havle ve la kuvvete illa billahil aliyyil azim. Allahümme iyyâken abdu ve iyyâken esna'in. Rabbi şirah li sadri ve yassir li em'il vehl lukbeta min lisani yabdahu qalbi. Sadakallahu aliyyil azim. Aziz davarlar, Kur'an'da bir tane aya var, koyma onu deyip ondan sonra mevzumuza geçerdim. İzâ kuriyel Kur'an, festemi'ullâh. Zaman ki Kur'an okundu, Kur'an'dan danışıldı, gerek insan sakit ola. Allah Kur'an-ı Kerim dedi ki, zaman ki size Kur'an okudular, dinleyin. Çünkü Kur'an okumak savabdı, Kur'an'ı dinlemek de Kur'an okuyanın savabı kadardı. Biz de çekin inşallah çalışırız, Kur'an'dan danışarak, Kur'an mevzuları etrafında söhbət edək ve Kur'an'ın təfsirlərinə müraciət edirik. Yol boyda biz bunları etmişik ve yine de edirik. İnşallah kısa bir kiçik bir hədis söyləyirik. Ondan sonra Kərbəlayı kardeşim dediği kimi müsahibədə, yani imtihanlar olacaq, suallar verəcəyik. Ondan sonra hədiyyələr təqdim olunacaq. Mən ilk öncə Kərbəlayı Fəxri kardeşimi çox minnətdarlıq edirəm. Allah ondan çox razı olsun. Allah razı olsun. Allah sizlərdən də razı olsun. Çünki biz tələbəyik, biz səfərlərə çox gedirik. Yəni səfərlərdə oluruq, səfərlərdə iştirak edirik. Və müxtəlif tür insanlar var rastlaşırıq. Zəvvar başlarla, yəni kərvan aparanlarla rastlaşırıq, kərvanda olan insanlarla rastlaşırıq və biz bunları görürük. Mən çox razılıq edirəm qardaşımdan, Allah ondan razı olsun. Mən şəxsən öz içimdə olan deyirəm, özüm şahidəm ki, buna qardaş, yəni kimsə bəlkə qardaşdan maddiyatı görə bilər, amma mən şəxsən görəm ki, qardaş mənəviyyat işləyən qardaşdır. Ziyarət də çox gözəldir, yəni çox gözəl gedir ziyarətimiz. Ziyarətimiz çox gözəl gedir, çünki Qum, Cəmkəran, sonra başqa-başqa ziyarətlər, Abbasət, İmam Rızanın sahabələrinin ziyarətini çox yerlərdə kərbanda bunlar olunmur. Yəni bizim ziyarətdə bu baş verdi və eyni zamanda indi yenə də İmam Rıza Əleyhisselamın qardaşlarına ziyarət edir və günləri burada istirahat təşkil olunur biz üçün və inşallah yenə ziyarətlərə gedəcək və qayıtında Tehranda da yenə ziyarətlərimiz olacaq. Yəni belə bir ziyarətlər çox az, nadir yerlərdə olur. Mən buna burada rast gəlirəm, yəni bunun yüzünə tərifləmirəm. Bu reallıqdır, boğazdan yuxarı danışmıram. Allah şahiddir mənim dediyim sözlərə.
Bəs zəvvarlar da çox yaxşı zəvvarlardır. Həm qardaşlarımız, həm bacılarımız, həm analarımız. Çünki mən bunların da içində çox bir-birinə qarşı, yəni isti münasibət vardır. Yəni hamı bir-birini eşidir, hamı bir-birini dinləyir, hamı zəvvar idarə edən, yəni fəxri qardaşımızı dinləyir, bu gözəldir yəni. Zəvvarlar özləri də yəni özləri, bəzi zəvvarlar olurlar ki, yəni insanlar, insan ümumiyyətlə caizül xətadır, günah etməmək mümkün deyil ki, insan günah etməsin. Amma yəni elə yerlər olur ki, bəzən biz kobud səhvlərə yol veririk. Elhamdülillah ki, mən yol boyu hələ bu zəvvarlarda belə bir kobud səhvlər görmədim. Yəni istəyir yaşlılarımız da var bizim burada, cavanlarımız da var, bacılarımız da var, qardaşlarımız da, analarımız da, atalarımızın yaşında, atamızın yaşında olan bir axsaqqalımız da bizim burada var. Elhamdülillah ki, bu İmam Rızanın bərəkətidir ki, yəni sizlər bu cür yəni hidayət olmuşsunuz, bu cür tərbiyyədədsiniz və hər biriniz inşallah. Biz ağalar inşallah icazə verəcəklər, biz birinci xanımlara sual verəcəyik. Sonra inşallah ağalarımıza da sual verəcəyik. Sual belədir ki, Cəmkəranda orada bir möcüzə oldu, qardaşımız bir möcüzə etdi. Cəmkəranın ilk dəfə günövrəsi nə ilə qoyulur və kim tərəfindən qoyulur? Yadınızdasa biz Cəmkəranda bir möcüzə etdik. Sanlar olduysa dinlenme. Mesela bakayım derdim. Buyurun. Buyurun. Yok deyin, deyin, yoruldum. Deyin, sakin. Deyin, sakin. Deyin, sakin. Bir de öyle diyorum. Cemkanan'da, Cemkanan'ın ilk defa bir övresini kim koyuyor ve kimin tarafından koyuyor? Ağlarınız duruyor. Ne ile koyulur? Kim bilir? Kim tarafından koyulur? Kim tarafından koyulur? Kim gelmiş mi? İki defa koyulur. Üç defa koyulur. Yerin yes, Taiwan. Yerin neydi o da? İki defa. İmam Zaman Ağa elə götürə görmüşdür. Düzdür inşallah. Bəli, qardaşımız... Şükürlər tapmaq üçün də umutları saxlamışdır. Bəli, inşallah da cavab üzüldü ki, yəni ilk dəfə elə Müslümanlarla və məhdillərlə qoymuşdur imamımız tərəfindən. Ya Allah qardaşı, inşallah hədiyəni, hədiyəmiz Quran öyrənməkdir, inşallah Allah sizdən razı olsun. Və ikinci sual. Görürəm ki, heç kim çox pasiv yaratmışsınız mənə. Ümid edir ki, yəni yazırsınız, yəni mən yolda yol boyunca gördüm, yazırsınız və qeydlər edəcəksiniz. Ağalar da çox pasiv. İnşallah ikinci sual ağalaradır. Quranda neçə dənə ayə var? Ben deyim. Yox, qardaş bu güzəlmiş oldu. Burada. Quranda 6286 ayə. 36 ayə. 36 ayə çəkdi. Qala sənə hədiyə verib bu hədiyəni ona. Hədiyə bir zəhər. 36 ayə çəkdi. Xanımlara inşallah sual verir. Yəni orada o tərəfdə oturan xanımlar salavat zikrini olan ölənlərin ruhuna inşallah. Allah! Allah! Səlamət! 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 Əslində orada oturan xanımlar qeyd edirdi. Yəni, məsələn, xüsusən bizim bu xalamız qeyd edirdi orada. Allah ona razı olsun. Ziyarət qəbul olsun inşallah. İlk dəfə tarixdə ən çox qız öldürən şəxs kim olur və qızları öldürən zaman? Hansı qızın öldürülməsi ona necə təsir edir? Və onu necə öldürür? Qısa şəkildə, pisəniz ki, xanımlar. Yox, əl qaldırır. Yox, qardaş, sən xanımlar öldürür. Xanımlar, ilk dəfə tarixdə, İslam tarixində ən çox qız öldürən şəxs kim olur? Və onları necə öldürür? O xanımlardan istəyirəm təsir edir, görürüm ki, bir. Birinci xanımlar. Adı unutur, var edir, adı unutur. Şəkçi şəkçi. Necə öldür, necə öldür? Adı nə idi?
onun adı bilmək şəxdi, inşallah ki, başımızdan. Kim adı bilən var? Necə öldürür, yaxşı, necə öldürür, kim bunu bəs görəyə bilər, yaxşı? Mən bəs. Ve hanım siz. Başka olun, başka. Axırıncı uşağı anasını izlədik yəni. Uşaq deyirlər sonra atak alım əlindən aparırıq, qazı gəldi, qazı. Qazı kız olan cür istəyirəm, kömək edirik, atasını təriləsin. Adın bilirsiniz özünə gəlir. Adın yazmışam, dəftəri götürmək. Dəftəri götürmək yox, bura yazmaq lazım idi. Konspekti gələ başa yazmaq. Ha? Yəni, onun tələbi saldı qəbrə, öz istəyirmiş hələ çıxsın, gələdə. Axırıncı yazılı bir o qıza gəlir də, o birilərə yazılı gəlir, axırıncı qızıma yazılı gəlir. Pis olubdur, biraz pisdir. Mən bunu deyəm. İnşallah ki, halamız düzdürdür, yəni elə eynən o cürdür ki, adı Asim İbni Qeyn, yadınızda saxlayın bu şəxs, mərhum bir şəxs olub, 13 dənə qız öldürüb, 14-cü qız edir. Yoldaşı ondan gizlədib 8 yaşında, onu bilib və öldürüb, o cür əziyyət edir. Əhlibət ayəsi. Yaxşı, biz Əhlibət barəsində neçədən ayə dedik? Falanız da 240 azıdır. Əhlibət barəsində biz nə qədər dəlillər gətirmişik? Nə qədər demişik, yol boyda danışmışıq, indi də danışırıq və gedə-gedə də danışacaq. Oradan da bir sualla cavab istəyirəm, çünki bu məhşurdur. Hamınız bildiyimə qədər Hacı Şahin qardaşımızın yanına gedirsiniz. Orada çox danışılır bu mövzular, çox əhatə edir bu mövzuları. Mən xüsusən xanımların hər biri cavab verməyini istəyirəm. Ağla gələ bağışlasın, biraz sizlə yolda sual cavab edirəm. Sual budur. Quranda Əhl-i-Beyt ayəsi hansı ayədə gəlir? Əhl-i-Beyt ayəsi. Və Əhl-i-Beyt-i sevgi ayəsi hansı ayədə gəlir? Kim deyir? Əhl-i-Beyt. Növrə istəmirə, ayən adını siz. Kim qaldı? Kim qaldı? Kim qaldı? Gəlin, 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 Yox. Bariz nümunəsi. Deyim mi? Bariz nümunəsi. İki dənə ayət demişəm, mən öz ayələrim. Quranda üçün də yaxın, Əhl-i Beyt ayəsini olmaq istəmirəm sizdə. Mən aşka nümunə demişəm. Biri əhsan 33 əhsan dedi. İkinci ayəni, bir xanım dedi. İkinci ayəni kim tamamlayasa hədiyə onu? Mən deyim. Xanım. Əhl-i qaldı. Hə? İkra. Ha deyin. Hey, mən deməmişəm. Hadi deyin. Dəsən, salavat zikir. Allahumma salli ala Muhammed. Xanım, mən iki dənə, qulaq asın, mən iki dənə ayə deyəcəm. Öz istədiyimi istəyirəm sizdən. Buyurun. Buyurun, deyin. Hazır. Hadi deyin. Bakayım millet, deyin değil mi? Əhl-i Beyt-i sevgidən dedi. Əhl-i Beyt-i sevgidən dedi. Mən bunun müqabilində sizdən heç bir şey istəməm, illə mənə qatırdım bu zəmin qurma. Buyur. İsra. Oxladın siz hamura ömür. Şura surası üçüncü ayə. 20, şura 20. İsra'yla şuranı oxladığına qoyulur. Salamazı kirelim şu anda. Allah Allah. Allah Allah. Allah Axırıncı surə, axırıncı sual və bununla da yekunlaşıb səfərimizi davam edəcək inşallah Allah qismət eləsin. Və bu hamısına sual veriləcək. İstəyir oğlanlar, istəyir qızlar, hansı tez əlin qaldırsa, biz onların arasında bölüşdürəcəyik. Biri deyəcək, əgər biri düz deyərsə,
ona verilir. Bu türlü sual. Buyurur ki, La ilahe illallah mənim qalamdır. İsni, ərabimizdir. Mənim qalamdır. Dikkat edin. La ilahe illallah mənim qalamdır. Və kim bu qalaya daxil olsa, əmandadır. O qalaya gedən yol, dikkat edin. O qalaya gedən yol hardan keçir? Bir, onu kim söyləmiş o hadisi? Bu da iki. Kim söylemiş? Burada məqsədimiz yəni Quran oxumaq, maarifləndirmək, tərbiyələndirmək, yəni Qurana yəni təcvidə aid kitablar vermişik ki, yəni çalışasın Quran oxuya bilməyən bacılarımız, qardaşlarımız Quran oxusunlar. Salavatlı olsun inşallah. Allahumma salli ala Muhammed va ali Muhammed. Yəni bunlarda da hər bir kəsə təziyyəti olub bu işlə, yəni hər bir kəsə bacarıqını da dedik, danışa bilir, danışdığını da dedik, digərləri susub onu dinləyib və hər bir kəsin burada əziyyəti var, xüsusən Kərbəlayı Fəxri qardaşımız. Allah razı olsun. Allah ondan razı olsun, ölənlərin ruhuna bir salavat zikirlə. Allahumma salli ala Muhammed. Və qardaşımızdan mən razıyam, inşallah. Allahumma razı olsun. Davam edir və ziyarətlərimizə dediyimiz kimi olacaq. Əssalamu aleyküm və rəhmətullah. Əyləşin. Bravo. İnşallah mən bir dəfə lazım ayılmam gəlir. İndi buradan çıxıb inşallah gedirik İmam Rıza ağanın qardaşları, Hazreti Yasir və Nasir qardaşları inşallah ziyarət edirək. Elə namaz olsa yəqin ki, ora çatırdı. Oradan da inşallah qayıdacaq xərəmə. Zəhmət olmasa səhər saat 9-da, bugünkü kimi yox. Səhər saat 9-da hər kəs olsun aşağıda boyadır. Gedəcəyik, bugün getdiyimiz yerə həmin diplomlarımızı da alacaq, məclis olacaq. Diplomlarımızı alacaq, hədiyələrimizi alacaq hər birimiz üçün. Oradan da gedəcəyik, imamımızı alanın barından pişmişdiyidən inşallah qismət olsun, insan ondan yiyəcəyik. Allahın köməkliyi ilə. Bundan sonra azad olsun. Biz inşallah...